Salam, hər vaxtınız xeyir olsun. Bildiyimiz kimi 19 may tarixində ikinci qruplar riyaziyyat fənnindən 30 sual olaraq imtahan olunacaqlar. Onun əlaqədar olaraq abituriyentlər üçün sınaq imtahanı hazırladım. Uşaqlar sualların hər birisi dinləşiyyatından seçildi. Qəbul proqraması əsasında təbii ki, birinci qrupların suallarını da nəzərə aldım. Diqqətlə, həmişəki kimi, yəni məsuliyyətlə hazırladım sualları və sizə video alında təqdim edirəm və vaxta baxıram, yəni hər sualı ekranda saxlayacam. Narahat olmayın və sualları qeydə alın, mütləq çalışın. Oldu mu? Birinci sual. İkinci sual. Üçüncü sual. Bu suala çox diqqətli olmaq, yəni birinci qruplarda çox ədli olmadı, onun gəlmə ehtimalı böyükdür, yəni çox ədli mövzusundan hər halda sual gələr. Əsas anlayışlardan birinci qruplarda görmədim. İkinci qruplarda belə bir istiqamət aldım. Parabola, parabolanın gəlişi mütləqdir. Mütləqdir. 19 mayda da gəlməsə yayda mütləq gələr. Limit var topluda. Prizma saldım, çox üzü düşündüm. Birinci qruplarda piramida ola bilər, prizma ikinci qruplara gəlsin. Binom, binom %100 gözləyirəm.
Sual toplu da yoktu ama kurikulumun birinci sınav imtihanında yani 2018 May tarihinde aparılmış birinci sınavda olan bir tipti. Kabulde de olup bir defa. Paralelogramı görmedim. Birinci gruplarda olabilir. Trapeziya. Ümumiyyətlə, trapeziyanın diaqonalı biraz problem yarada bilir. Ola bilər. Diaqonaldan gəlsin. Ədədlərdən ədəd ortaya aid belə bir tip ayırdım. Müəyyən inteqral. Ola bilər müəyyən inteqral qəz. Mən sualları asan qoydum, uşaqlar asan qoydum. Çətin deyil. Üç bucaqdan bir dənə tənbələn düşündüm. Nə qədər olsa ya tənbələn ya median ola bilər. İkinci qruplara. Ədədi seçsən bir tane koydum. Məşhur deyib ama yine de koydum. Logaritma. Bu məktəb dərsliyindən aldım, yəni bir iki sualı dərsliyindən almışam sözün doğrusu. Olsun, nə fərqi? Yəni bir iki sual. Topluda da var. Yaxşı sualdır. Ümumiyyətlə uşaqlar toplama teoremləri birinci qruplarda yox idi bildiyiniz kimi. Birinci qruplarda toplama teoremi. Yox idi, yəni böyük mövzudur. Toplama teoremləri məncə ikinci qruplarda ola bilər çox ehtimal. Hasilin cəmə çevrilməsi, cəmin hasilə çevrilməsi, bucağın iki qat üstü. Onlara biraz diqqət edin. Bir də situasiya. Situasiyanı 11-ci sinif dərsliyin, 11-ci sinif dim sinif test kitabından aldım. Qeyd edin, çalışın. Geçdi bilirəm, ama herhalde mən yükləyəcəm. Sabah olsun inşallah. Çalışarsınız. Zamanımız azdır. Herhalde bir gün sonra cevabı açıklamalıyım. Belki bir faydası oldu inşallah. Herhalde zahmetimiz yerde kalmaz. Birinci gruplarda Allah beni nice sevindirdiyse olabilir ikinci gruplarda da sevindirsin. Çünkü zahmetim yerde kalmır benim hiç vaxt. Gördüğünüz gibi bir neçə ihtimallarım düz çıxdı. Hatta rəqəm belə dəyişilmədən suallar iştirak etdi. Bu Allah'ın mənə mükafatıydı. Allah beni mükafatlandırdı, beni sevindirdi. Zähmetimi değerlendirdi. Herhalde inşallah ikinci gruplarda da gözlüyorum. Bela. Oldu uşaqlar. Sağ olun, geceniz xeyre kalsın.